Və bu Ermənistanın Azərbaycan xalqına qarşı davam edən 30 ildən artıq bir müddəti əhatə edən təcavüzkar və işğalçılıq siyasətinin tərkib hissəsidir. Və Ermənistan silahlı qüvvələri tərəfindən beynəlxalq konvensiyalara əsasən qadağan edilmiş klaster adlanan, yəni kasetli bombalardan da istifadə edilir və bunlar xüsusilə Smerç raket sistemlərinə daxil edilərək Azərbaycanın şəhərlərinə qarşı atılır. Və buna görə də Ermənistan Respublikası kütləvi şəkildə insanların yaşadığını bilərək və kütləvi yaşayış məntəqələrinə bu kimi zərbələri endirməklə öz xüsusiyyətini və öz mahiyyətini bir daha da göstərir ki, Ermənistan Respublikası terrorçu dövlətdir. Ermənistan Respublikası faşistlərin istifadə etdiyi metodologiyadan istifadə edərək kütləvi şəkildə yaşayan insanları hədəfə almaqla bu məqsədlərini həyata keçirməyə nail olmaq istəyir. Əmin ola bilərsiniz ki, Azərbaycan Respublikası tərəfindən bu kimi hücumların heç biri cavabsız qalmır və düşmənə adekvat cavablar bildirilir. Birincisi, hal-hazırda sosial şəbəkələrdə və Ermənistan mediasında bu atəşlərin həyata keçirilməsinin Azərbaycan işğal olunmuş ərazilərində yaradılmış qondarma rejimin rəhbəri adlandıran özünü Araik Artunyanın əmri ilə həyata keçirilməsi barəsində xəbər vardır.